Mən bu gün sizlərlə botkal necə qurulur onu göstərəcəm. Gördüyünüz kimi sıfır hesabdır. Baxın, kasada da heç nə yoxdur. Nə bilim, ifadədə bir dənə bu var. Belə şeylər, heç nə yoxdur bir dəqiqə. Yəni vəziyyəti puçdur. Bu nədir o? Neyse, buradan çıxaq. Keçək qurulumuna. Demək dostlar, Google'a gəlirsiniz. Buradan yazırsınız ki, botkal. Botkal yazırsınız. Və burada gördüyünüz kimi, baxın bu aşağıda VP, baxın bu. VP, VAPK var. Buna basırsınız. Ziyarət edin. Ziyarət edinə basırsınız. Gəlirsiniz ən aşağıya. Burada bunun APK və buradan buna basırsınız. Ha, dostlar, deməli mən də endirmişdim deyənə oradan şey gəlmirdi. Burada quraşdırım var. İndi sizə burada bax belə şey gələcək. Anladımı basmayın. Burada daha ətraflı var. Daha ətraflı yenidən quraşdırım var. Təzədən burada sizə parolca paroldur. Barmaq izi barmaq izini basırsınız, açırsınız. Demək sonra açsını vurursunuz. Yuxarıda peyda oldu. Demək bunu aktiv eləyirsiniz. Buradan belə şey gəlir. Bir dəqiqə görüm hara atdım mən. Bir dəqiqə. Demək burada yuxarıda bu işarə var. Gözünü göstərim. Bu üç nöqtənin bölündəki işarəni aktiv edini basırsınız, oka basırsınız. Ondan sonra icazə verin. Ondan sonra isə indi buradan çıxırıq və Free Fire'a daxil oluruq. Demək açılsın gəlin. Dostlar, bura gələndən sonra burada mesaj qutusu var. Bilə, bu da gəlir. Hə, demək dostlar, burada bir nəfər yox, 4 nəfəri ekibi qoşursunuz. Ondan sonra mesaj yerinə girib bunu qoyub help yazırsınız. Help. Help yazandan sonra göndəri basırsınız və belə bir şey gəlir. Belə bir şey gələndən sonra P-R-O-X-Y yanında Proxy yazırsınız və göndərirsiniz. Burası telefon donacaq. Donandan sonra elmas kasacaq gələcək və görürsünüz yuxarıda 999 elmas gəldi. Ondan sonra kasaya girirsiniz. Baxın, belə şey gəldi. Mən indi bunu endirməliyəm. Dostlar, videoya like atıp abone olmayı unutmayın. Demək bu belə şeylər göstərdik. Bir şey də deyim ki, bu başqalarında göstərilməyəcək. Sadəcə bir paltarımız özünüzə görünəcək. Yəni başqa hesabda eləməniz daha məsləhətlidir. Öz hesabınızda eləməyin. Yəni eləyə bilərsiniz, sonra silib botkal siləndən sonra gedir. Niye? Hə, gördüyünüz. Demək şalvarlar burada. Ha, neye göre ki? Hesap almış. Hə, demək görürsünüz şalvarlar zat, mələk şalvar zat var içində. Demək bu da ikinci mələk şalvarı. Görürsünüz, bir dənə indi keçək maskalara. Maskalarda hamısı elmaslı maskalardır. 97 dənə maska var. Demək keçirik bura. Burada belə şeylər. Kepkalardan bunlar var. Demək baxın da hamısına. Demək ayaqqabılardan bu tıslar zaten. Demək çox gözəl şeylər var. İndi siz girib özünüz baxarsınız da. Demək görürsünüz bütün paltarların hamısı var. Demək. Burada heç nə yoxdur. Hı. Təkcə modadadır dostlar. Bu indi özünüz üçün kombin yığmaq üçündür. Bir də elə bil ki, özünüz üçün video zad çəkmək üçündür də. Başqa ora bura girəndə göstərmir, nə bilim. Hay takım arkadaşımla girim görsənəcək zad belə şey yoxdur. Bir dənə tək özünüzdə görsənəcək. Yəni ki də, amma yenə də qəşəngdir. Burada gördüyünüz kimi özünüzə kombin yığa bilərsiniz. Demək 101 dənə maskası var. Yəni telefonun zadın fərqi yoxdur. Nə də istəsəz olur. Mən də belədir. Amma elması, pulu zadı xərcləmək olmur. Bu dostlar hilə də ki, necə deyim, yəni ömürlük qalmır da. Bir, nə bilim, yarım saat, 5 dəqiqəlik zad elə belə video zad çəkmək üçündür. Videomuz bura qədər idi. İnşallah hamısını başa düşmüsünüz nə dediklərimi. Başa düşməyənlər də ki, yorumda yazsın, kömək eləyək. Sağ olun, salamat qalın.